İşğaldan azad olunmuş Azərbaycan ərazilərinin bərpası vahid konsepsiya əsasında həyata keçiriləcək. Əslində isə bərpa prosesinə Füzulidən Şuşaya avtomobil yolunun çəklişi ilə start verilib. Bunun üçün Prezidentin Ehtiyat Fondundan ilkin olaraq 50 milyon manat vəsait ayrılıb. Bərpa prosesi bugün də uğurla davam etdirilir. Prezidentin fərmanı ilə Qarabağ Dirçəliş Fondunun yaradılması da buna bariz nümunədir. Fondun müşahidə şurasının üzvlərindən biri Qarabağın Azərbaycanlı icmasının sədri Millətvəkili Tural Gəncəliyev bərpa prosesinin dünya təcrübəsinə əsaslanaraq həyata keçiriləcəyini deyir. Dünyanın ən yüksək texnologiyalarından istifadə edərək, standartlardan istifadə edərək yeni şəhərlərin, qəsəbələrin salınması, həmin bu şəhərlər salınarkən orada smart city, yəni ki, ağıllı şəhər konsepsiyasının tətbiq edilməsi, green city, yəni ki, yaşıl şəhər, ekoloji baxımdan insanların yaşatması üçün, məskunlaşması üçün yeni fəlsəfi konsepsiyanın tətbiq edilməsi bir daha əmin edir ki, ora dönəcək insanlar həqiqətən də ən yüksək şəkildə məskunlaşacaqlar. Və mən əmin edirəm ki, nəinki artıq bizə icmaya daxil olan müraciətlər, telefon zənglərindən görürük ki, nəinki təkcə oradan vaxtıyla qovulmuş insanlar, hətta Azərbaycan digər bölgələrindən, Bakı şəhərindən yüzlərlə, minlərlə insanlar bizə müraciət edirlər və Qarabağda hansısa yaşamaq şəraiti, Qarabağa necə gedib yaşamaq olar, orada necə mülk əldə eləmək olar, necə bu işlərə töhfə vermək olar kimi suallar verirlər. Azərbaycan ermənilər tərəfindən dağıdılmış əraziləri qısa müddətdə bərpa edərək, nəinki regiona, hətta dünyaya yeni model təqdim edəcək. O cümlədən region ölkələrini də yeni layihələrdən, yeni elementlərdən faydalanmağa, yararlanmağa çağırır. Hesab edirəm ki, bəli, Türkiyənin və digər İtaliya şirkətlərinin artıq regionda gedən bölgəmizdə olacaq bərpa işlərinə diqqət göstərməsi və təbii ki, yəni yüksək texnologiyalar, bərpa işlərinə töhfə verə biləcək konsepsiyası olan və Azərbaycana xoş münasibəti göstərən digər ölkələr də bu məsələlərdə iştirak edəcəklər. Çünki Azərbaycan Respublikası dediyimiz kimi, müharibədən əvvəlki dövrdə də olduğu kimi, iqtisadi investisiyaların yatırılması baxımından, regional inkişaf baxımından çox dünya lideri ölkələrindən biridir. Baxın, Doing Business hesabatına görə Azərbaycan səhv etməkcə artıq 20-ci yerlərdə sıralanıb. Çünki Azərbaycan Respublikasında elə bir münbit şərait yaradılır ki, şirkətlər də gəlib burada fəaliyyət göstərməklə, burada biznes yatırımları etməklə həm öz gələcək fəaliyyətlərini təmin etmiş olurlar, həm də ki, bax, bu bərpa prosesinə töhfə vermiş olurlar. Bütün dünyanın gözü buradadır, burada olacaq. Çünki hal-hazırda biz dediyimiz kimi bu bərpa prosesinin getməsi ilə dünyaya bir nümunə qoyuruq, göstəririk. Necə proses, bərpa prosesi gedə bilər? Artıq müharibə gedə-gedə işğal olunmuş ərazilərin bəziləri azad edildikcə, su qovuşan tərəfdə, yəni ki, Ağdərə rayonu tərəfdə artıq yol tikilməsi prosesi başlamışdır. Bu onu göstərir ki, biz müharibə gedə-gedə belə yarada bilərik. Bu regionu bərpa edə bilərik. Bax, bizim əsas fərqimiz bundan ibarətdir. Nəinki destruktiv, dağıdıcı müharibə ilə insanların həyatını məhv edən Ermənistan və onun rəhbərliyi. 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədə ölkə başçısı işğaldan azad olunmuş bölgələrimizdə açıq havada muzeylərin yaradılması təşəbbüsü ilə çıxış edib. Tural Gəncəliyev bu konsepsiyanı yüksək qiymətləndirib və erməni vandalizminin izlərini gələcək nəsillərə çatdırmaqda belə muzeylərin yaradılmasını vacib hesab edib.